Hörmətli tamaşaçılar, efirimizi Prezident İlham Əliyevin Ağstafa rayonuna səfərindən hazırlanan xüsusi buraxılışla davam etdiririk. Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkədə həyata keçirilən sosial-iqtisadi inkişaf prosesləri bölgələrdə xüsusi canlanmanın yaranmasına səbəb olub. Bu prosesə regionların inkişafı ilə bağlı həyata keçirilən dövlət proqramları ciddi təsir göstərir. Ağstafa rayonunda da son illərdə xeyli istehsal və infrastruktur təyinatlı obyektlər tikilib, dövlət başçısının Ağstafaya etdiyi səfərlər, rayonda sosial-iqtisadi və infrastruktur layihələrinin icra olunması ilə bağlı imzaladığı sərəncamlar indi bu bölgəmizi də inkişaf məkanına çevirir. Bu, özünü yeni yaradılan iş yerlərinin sayında da göstərir. 2003-2019-cu illərdə rayonda 16.256 yeni iş yeri açılıb. Sahibkarlığın inkişafı diqqət mərkəzində saxlanılıb. 2004-2019-cu illərdə sahibkarlığın inkişaf fondu tərəfindən 622 sahibkara 13,7 milyon manat kredit verilib, fermerlərə 13 milyon manatdan çox yardım edilib. Kənd təsərrüfatının xüsusilə də baramaçılığın inkişafı məqsədi ilə tədbirlər görülüb. Ağstafada abadlıq, quruculuq işlərinin miqyası da genişlənib. Heydər Əliyev mərkəzi yenidən qurulub, ümumilli liderin adını daşıyan Mədəniyyət və İstirahət Parkı salınıb. Bayraq meydanı, Yeni Azərbaycan Partiyasının rayon təşkilatı üçün inzibati bina, Gənclər Mərkəzi, Yazıçılar Evi, Musiqi Mərkəzi, Əlil və Şəhid ailələri üçün 84 mənzilli 4 yaşayış binası tikilib, Tarixi və Müasir Abidələr Parkı salınıb, rayon Mədəniyyət Mərkəzi yenidən qurulub. Rayonda infrastruktur və istehsal təyinatlı müəssisələrin yaradılması istiqamətində də xeyli iş görülüb. Rayon üzrə kommunal xidmətlərin yaxşılaşdırılması məqsədi ilə elektrik şəbəkəsində yenidən qurma işlər aparılıb, yaşayış məntəqələri tam, ev təsərrüfatları isə 90%-dən çox qazlaşdırılıb. Bundan əlavə, avtomobil yollarının yenidən qurulması prosesi də uğurla davam edir. Onu da deyək ki, Ağstafa şəhərinin su və kanalizasiya sistemlərinin yenidən qurulması layihəsi dövlət büdcəsi hesabına həyata keçirilib, layihə çərçivəsində 5 məntəqə çıxış xətləri ilə təmin olunub. 2005-2019-cu illərdə Ağstafada 21 ümumi təhsil müəssisəsində tikinti təmir işləri aparılıb, 13 yeni məktəb inşa olunub, 624 şagird yerli Muğanlı kənd tam orta məktəbinin əsaslı təmiri davam etdirilir. Martın 4-də Prezident İlham Əliyev Ağstafa rayonuna gəldi. Dövlət başçısı Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət etdi. Hazırda dünyada böyük narahatlıq yaradan koronavirus infeksiyasına yoluxmaq təhlükəsi olsa da, Azərbaycan Prezidenti bölgələrə səfərini təxirə salmadı. Baxmayaraq ki, koronavirusun yayıldığı ölkələrin heç birində dövlət başçıları regionlara səfər etmir, insanlarla görüşmür. Amma Azərbaycan Prezidenti bu addımı ilə bir daha göstərdi ki, ölkənin regionlarında vəziyyət, insanların problemlərinin həlli dövlət başçısı üçün prioritet məsələdir. Azərbaycan xalçaları bütün dövrlərdə dünyanı heyran qoyub, milli naxışlarımızın şöhrəti dünyanı qarış-qarış gəzib, ətrafında böyük diqqət toplayıb. Azərbaycan xalçalarının ta qədimlərdən başlayan şöhrəti bugün yeni layihələrlə zənginləşir. Prezident İlham Əliyevin sərəncamı ilə Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin yaradılması da məhz bu amildən qaynaqlanırdı. Cəmiyyətin əsas məqsədi xalça və xalça məmulatlarının istehsalı, ixracı, onların ölkə daxilində və xaricdə satışının təşkili, xalça istehsalında yeni texnologiyaların tətbiqi, maddi-texniki bazanın müasirləşdirilməsi və ondan səmərəli istifadədir. Amma bu layihənin icrasında əsas məqsədlərdən biri də yeni iş yerlərinin yaradılması, ən çox da qadınların işlə təmin olunması idi və artıq bu məqsədə nail olunub. Azər Xalça Açıq Səhmdar Cəmiyyəti fəaliyyətə başlayandan artıq onun bir çox regionlarda filialları fəaliyyətə başlayıb. Ağstafa filialı da xalçaçılığın bu regionun inkişafına ciddi təsir göstərəcək. Prezident İlham Əliyev Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin Ağstafa filialının fəaliyyəti ilə tanış oldu. Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri Vidadi Muradov dövlət başçısına müəssisədə yaradılan şərait barədə məlumat verdi. Qeyd edək ki, ümumi sahəsi 1200 kvadrat metrdən çox olan filial binasında 150 toxucunun çalışması nəzərdə tutulub. Bina, toxuculuq emalatxanası, rəssam otağı, ambar, yeməkxana, tibb otağı, xalça satış salonu və digər bölmələrdən ibarətdir. Emalatxanadakı 43 dəzgahda Azərbaycan xalçaları toxunacaq. Əsasən, Ağstafa, Qazax və Tovuz rayonlarının yaşayış məntəqələrindəki orijinal xalça çeşnilərinin toxunmasına üstünlük veriləcək.
Bu çeşnilər dünya muzeylərində şəxsi kolleksiyalarda mühafizə olunan, həmçinin Respublikamızın ayrı-ayrı bölgələrindən toplanılan qədim və orijinal xalçalar əsasında Azərxalçanın rəssamları tərəfindən hazırlanıb. Emalatxana zəruri xammal və ləvazimatlarla təmin edilib. Toxucular Axstafa şəhərinin və rayonun digər yaşayış məntəqələrinin sakinləridir. Onlar bir neçə ay ərzində Azərxalçanın burada təşkil olunmuş hazırlıq tədris kurslarında iştirak edib, xalçaçılıq üzrə bacarıq və vərdişlərini təkmilləşdiriblər. Tədris hazırlıq kursu filial fəaliyyətə başladıqdan sonra da öz işini davam etdirəcək və bu kursun məzunları Azərxalça Açıq Səhmdar Cəmiyyətinin tədris sertifikatını alacaqlar. Xalça satış salonunda Azərxalça Açıq Səhmdar Cəmiyyətində toxunmuş xalça və xalça məmulatlarının sərgilənməsi və satışı həyata keçiriləcək. Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən məqsədyönlü siyasət nəticəsində ölkənin ictimai-siyasi, iqtisadi həyatında, ordu quruculuğunda böyük uğurlar qazanılıb, daxili işlər orqanlarının maddi-texniki bazası daha da möhkəmlənib, hərbi qulluqçuların sosial məişət şəraiti yaxşılaşıb. Son illərdə daxili qoşunlar üçün də müxtəlif təyinatlı onlarla obyekt, hərbi şəhərciklər, o cümlədən hərbi qulluqçular üçün yeni yaşayış kompleksləri, əsgəri yataqxanaları, müasir avadanlıqlarla təchiz edilmiş tibb məntəqələri tikilərək istifadəyə verilib. Ümumiyyətlə, ölkəmizdə müstəqilliyin və daxili sabitliyin qorunmasında xüsusi xidmətləri olan daxili qoşunların şəxsi heyəti ictimai əsasın qorunmasında və ictimai təhlükəsizliyin təmin olunmasında, cinayətkarlığa qarşı mübarizədə, xüsusi əməliyyatların keçirilməsində fəal iştirakı ilə seçilir, yüksək peşəkarlıq, döyüş və mənəvi psixoloji hazırlığa malik olduğunu nümayiş etdirir. Ölkəmizə qarşı elan olunmamış müharibənin ilk günlərindən daxili qoşunlar cəbhə xəttində şərəfli döyüş yolu keçib, bu yolda yüzlərlə şəhid verib. Qüdrətli Azərbaycan ordusu ilə yanaşı daxili qoşunların şəxsi heyəti də öz üzərinə düşən xidməti vəzifələri ilə bərabər torpaqlarımızın azadlığı və ərazi bütövlüyümüzün bərpası üçün Ali Başkomandanın verəcəyi əmrin icrasına hər an hazırdır və döyüş hazırlığını hər zaman yüksək səviyyədə saxlayır. Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev, Daxili İşlər Nazirliyinin daxili qoşunlarının Axstafa rayonunda inşa olunan ən sali hərbi hissəsinin açılışında iştirak etdi. Möhtərəm Prezident, cənab Ali Başkomandan, daxili qoşunların hərbi şəhərciyi təqdimata hazırdır. Daxili İşlər Naziri General Polkovnik Eyvazov. Sağ olun. Cənab Prezident, General Özən Məmmədov. Sağ olun. Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov bildirdi ki, bu hərbi hissənin inşasını 2018-ci ilin iyun ayında başlanılıb. Ötən il isə tikinti işləri başa çatdırılıb. Hərbi hissənin ümumi ərazisi 5 hektardır. Burada əsgəri yataqxanası, qərargah, kazarma binası, 150 yerlik yeməkxana inşa olunub. Son illərdə daxili qoşunların maddi-texniki bazasının gücləndirilməsi prosesində şəxsi heyətin xidmət şəraitinin yaxşılaşdırılması diqqət mərkəzində saxlanılır. Bu məqsədlə həyata keçirilən tədbirlər nəticəsində bütün hərbi hissələrdə yüksək şəraitin yaradılması istiqamətində xeyli iş görülüb və bu proses indi də davam edir. Bu hərbi hissədə yaradılan şərait bir daha göstərir ki, Azərbaycanda ordu quruculuğu sahəsində həyata keçirilən mühüm işlər çərçivəsində Daxili İşlər Nazirliyinin daxili qoşunlarının maddi-texniki bazası, kadr potensialı da əhəmiyyətli dərəcədə möhkəmlənib. Prezident İlham Əliyev daxili qoşunların hərbi silah-sursat və texnikasına baxdı. Bugün əminliklə demək olar ki, daxili qoşunlar qarşıya qoyulan vəzifəni yüksək peşəkarlıqla yerinə yetiriblər. Ali Başkomandanın diqqəti sayəsində daxili qoşunların maddi-texniki bazası, yataqxana yaşayış fondunun yaxşılaşdırılması istiqamətində ardıcıl tədbirlər həyata keçirilib, hərbi hissələr ən yüksək beynəlxalq standartlara uyğun olan texnika, xüsusi vasitələr və rabitə sistemləri ilə təchiz edilib. Bugün daxili qoşunlara göstərilən dövlət qayğısı özünü istər peşəkar kadr hazırlığının və döyüş qabiliyyətinin yüksəldilməsi, istər maddi-texniki bazanın möhkəmləndirilməsi, istərsə də yeni hərbi hissələrin açılışında daha qabarıq şəkildə göstərir. Regionların inkişafı dövlət proqramlarına uyğun olaraq son illərdə yol infrastrukturunun inkişafı istiqamətində məqsədyönlü tədbirlər həyata keçirilir. Avtomobil yollarının tikintisi və yenidən qurulması işlərinin həcmi ildən ilə artır. Hazırda Respublikanın nəqliyyat yol infrastrukturunun yenidən qurulması və təkmilləşdirilməsi ilə bağlı dövlət büdcəsi vəsaiti hesabına 20 qiyaslı layihələr uğurlu icra olunur. Prezident İlham Əliyevin sərəncam və göstərişlərinə əsasən indi əsas diqqət regionlarda kənd və qəsəbələri birləşdirən, həmçinin yaşayış məntəqələrinin daxili yollarının təmirinə və yenidən qurulmasına yönəldilib.
Bu tədbirlər ilk növbədə vətəndaşların həyatının yaxşılaşdırılmasına yönələn layihələrin davamlı olmasını nümayiş etdirir. Belə layihələrdən biri də Axtafa Yenigül Xətai Poylu Xırxına avtomobil yolunun tikintisidir. Prezident İlham Əliyev bu yolun açılışında iştirak etdi. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov bildirdi ki, uzunluğu 9,3 km olan yol 4-cü, 5-ci texniki dərəcəlidir. Hərəkət hissəsinin eni 5-6 metr, hərəkət zolaqlarının sayı isə 2-dir. Bu yolun əvvəlki vəziyyətləri cənab prezident. Tam torpaq əsaslı yollar olub. Burada uzun illər asfalt olmayıb bu yollarda. Sizin sərəncamdan sonra bax, bu yollar belə gözəl bir asfalt beton örtüklü yollara çevrilmişdir. Bu yol isə deməli 2018-ci sizin sərəncamınıza uyğun olaraq çəkilib 10 kilometr yoldur. 5000 əhalinin yaşadığı məntəqələri əhatə edir. Bu da torpaq yolu. Bu da torpaq əsaslı yol olub. İndi hal-hazırda 2 qat asfalt beton örtüklü 12 santimetr qalınlığında tam çəkilmiş, istifadəyə verilmişdir. Sizin sərəncamlara olaraq, cənab prezident, artıq 90%-ə qədər Axtafada asfalt beton, 90%-ə qədər asfalt beton örtüklü yol var. Prezident İlham Əliyevin rəhbərliyi ilə son illərdə elektroenergetika sahəsində mühüm işlər görülüb, bu sahədə mövcud çatışmazlıqların aradan qaldırılması, yeni yarımstansiyaların tikintisi diqqət mərkəzində saxlanılıb. Bu sırada Axtafa rayonunda energetika sisteminin yenidən qurulması, əhalinin fasiləsiz elektrik enerjisi ilə təchiz olunması prioritet məsələlərdən olub. Bu ərazidə son illərdə aparılan geniş tikinti, yenidən qurma və bərpa işləri nəticəsində rayonun kəndləri və ətraf ərazilərinin elektrik təchizatının yaxşılaşdırılması, həmçinin kənd təsərrüfatlı obyektlərinin artan elektrik tələbatını qarşılanması üçün geniş imkanlar yaranıb. Bu illərdə rayonda xeyli hava xətləri çəkilib, kəndlərin elektrik şəbəkəsi özünü daşıyan izolyasiyalı naqillərlə əvəzlənib və hazırda bu işlər digər kəndlərdə də davam etdirilir. Bununla mövcud elektrik şəbəkəsinin qoyuluş gücü artıb, texniki itkilər kəskin şəkildə azalıb. Prezident İlham Əliyev yenidən qurulan 110-35-10 kilovoltluq Axtafa yarımstansiyasının açılışında iştirak etdi. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin sədri Vüqar Əhmədov dövlət başçısına məlumat verdi ki, Axtafa və Qazax rayonlarının böyük bir hissəsinin, xüsusən də Qazax rayonunun cəbhəyana ərazilərinin elektrik təchizatında olan problemlərin aradan qaldırılması və hər iki rayonda elektrik enerjisinə artan tələbatın qarşılanması məqsədi ilə 1967-ci ildə istismara verilmiş, köhnələrək öz texniki parametrlərini itirmiş Axtafa yarımstansiyasında 110-35-10 kilovoltluq 2 ədəd 25 megavat gücündə yeni transformatorlar quraşdırılıb. Nəticədə yarımstansiyanın gücü 10 megavat artırılaraq 50 megavata çatdırılıb. Qazax şəhərinin 11 cəbhəyanı xətlərində Bəli, hamısı əhatə olunur. Su diqqət göstərmək lazım. Yarımstansiyada 110-35 və 10 kilovoltluq yeni paylayıcı qurğuları inşa olunub, müasir standartlara cavab verən elektrik avadanlıqları, elektron tipli relə mühafizəsi və avtomatika sistemləri və məsafədən dispetçer idarə etmə SCADA sistemi quraşdırılıb. Bax, onlayn rejimdə bütün sistem idarə olunur. İndi hal-hazırda bizim 50 megavatı bildiyimiz var. İndi istifadə olunan... Axtafada 50 megavat. Nə qədər istifadə olunan? 19-20 megavata yaxın harcısa bir hal-hazırda istifadə olunur. Maksimum nə qədər istifadə olunur? Maksimum haradasa dünən biz burada baxdıq 25 qədər yaxın bəli istifadə olunur. Yəni böyük ehtiyac vardır. Bəli, cənab prezident. Burada hətta biz lazım gəldikdə Toruz şəhərində əgər hər hansı bir dairə bir sxem yaradılıbdır Qazax şəhərinin özünə. Bizim 199 çağrı mərkəzimiz var. Bəli, hətta biz buradan Bakı şəhərində görə bilirik. Bakı şəhərində məsələn Suraxanı rayonunda qəza baş verir. Bəli, qəza baş verir, bu fərdi qəzalı olur. Biz burada dərhal müraciətlər olunur. Yəni müraciət olur. Bəli, müraciət olur. 4 martda Bakı Xətaiyyəsində. Bəli. Qəza olub, fərdi müraciətlərdir. Biz böyük bir 199 çağrı mərkəzi cənab bizim yaradırıq. Hətta Bakı şəhərinin və ətraf rayonlarının hamısının müraciətlər məsələn kimlə gəlir? Bəli, müraciətlər işçidən. Bəli, müraciətlər borcla bağlı. Bəli.
Burada da görünür də. Dərhal da biz deyirik ki, borcla bağlıdır və ya fərdi qayda olursa, iyi anında biz... Bu da abonentin adı fəmiləsi. Bəli, abonentin adı fəmiləsi və hamısı. Onu da deyək ki, Aksafa rayonu üzrə istehlakçıların hamısı, Qazax rayonu üzrə isə 61,9%, ümumilikdə isə hər iki rayon üzrə 34.590 abonent bu yarımstansiyadan elektrik enerjisi alır. Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkədə qeyri-neft sektorunun inkişafı, ixrac yönümlü məhsullar istehsal edən müəssisələrin yaradılması və ümumilikdə iqtisadiyyatın şaxələndirilməsi istiqamətində çox mühüm layihələr icra olunub. Bu baxımdan həyata keçirilən işlər arasında aqrar sənaye komplekslərinin yaradılması müstəsna əhəmiyyət kəsb edir. Aqrar sektorunun inkişafında, regionlarda iqtisadi potensialın artırılmasında, ərzaq təhlükəsizliyinin möhkəmləndirilməsində, yeni metod və üsulların tətbiqi, qabaqcıl texnologiyalara əsaslanan aqroparkların və iri fermer təsərrüfatlarının yaradılması bir neçə mühüm amili özündə birləşdirir. Aksafa Aqrar Sənaye Kompleksi ölkədə bu cür layihələrin icrası ilə bağlı görülən işlərin ardıcıl xarakter aldığını göstərir. Bu kompleks 2010-cu ildə dövlət qeydiyyatından keçərək ilk olaraq 2010-2012-ci illər ərzində bitkiçilik bölməsinin yaradılması məqsədi ilə qurulub. O zaman bu agroservis 15 min hektar sahədə xidmət göstərmək üçün lazım olan bütün texnika və avadanlıqlarla təchiz edilib. 2012-ci ildə Prezident İlham Əliyevin iştirakı ilə layihənin birinci mərhələsinin açılışı olub. 2016-cı ildə isə müəssisə öz inkişaf planına uyğun olaraq bitkiçilik bölməsini, ambar sahələrini inşa edərək layihənin ikinci mərhələsində nəzərdə tutulmuş işlərə start verilib. Belə komplekslər aqrar sahədə sahibkarlığının inkişafını daha geniş şəkildə təşviq edərək sosial-iqtisadi inkişafın sürətləndirilməsində, rəqabət qabiliyyətli kənd təsərrüfatı məhsullarının istehsalında, ixrac potensialının və məşğulluğun artırılmasında xüsusi əhəmiyyət kəsb edir. Aqroparkların bu cür komplekslərin yaradılması ölkənin ixrac coğrafiyasının genişləndirilməsində, milli brendlərin yaradılmasında, kənd təsərrüfatı sahəsində əlaqələndirilmiş vahid sistemin, eləcə də istehsalçı, emalçı, istehlakçı münasibətlərinin formalaşmasında, aqrar sahədə ixtisaslı kadrların hazırlanmasında və yeni iş yerlərinin açılmasında əhəmiyyətli rol oynayacaq. Prezident İlham Əliyev Aksafa Aqrar Sənaye Kompleksinin açılışında iştirak etdi. Aksafa Aqrar Sənaye Kompleksi Məhdud Məsuliyyətli Cəmiyyətinin Müşahidə Şurasının sədri Rəsul Orucov dövlət başçısına burada həyata keçirilən işlər və yaradılan şərait barədə məlumat verdi. Ümumi 80 milyondur investisiya. Bəli, investisiya 80 milyon manat qoyulub. 5 milyon manat da sahibkar kömür milli fondu tərəfindən qorub. Toxumdan məhsullarlıq necədir? Bu toxumlar xüsusən dəmiyyə şərait üçün nəzərdə tutulub. Az elə bil suya tələbatı var. Elə il olub ki, 50 sentner olub məhsullarımız. Elə il olub ki, 35-37, amma ortalama 40 sentner arasındadır. Burada biz kompleksdən yanaşıb, buranın öz logistika mərkəzində inşa edirik, Qazax rayonu ərazisindədir. O, əsas məqsədimiz ondan ibarətdir ki, burada istehsal olunan mallar orada toplansın. Layihənin ikinci mərhələsində kompleksdə saatda 5 ton emal gücü olan paxlalı bitkilərin toxumu istehsalı zavodu, saatda 25 ton emal gücü olan dənli bitkilərin toxumu istehsalı zavodu, saatda 200 ton təmizləmə və 50 ton qurutma avadanlığı ilə təchiz olunmuş, ümumi həcmi 36 min ton saxlama gücü olan rezervuarlar quraşdırılıb. Bundan başqa burada sutqada 120 ton emal gücü olan dəyirman, çörək və yarımfabrikatlar istehsal zavodu, müasir avadanlıqlarla təchiz edilmiş fast food iaşə xidmət obyekti, aqromarket, yeraltı avtomobil dayanacağı inşa edilərək istifadəyə verilib. Müəssisə toxum istehsalından başlayaraq taxılın becərilməsini, emalını, son istehlak məhsuluna gətirərək əhaliyə təqdim edir. Məhsullar həm keyfiyyət göstəriciləri, həm də beynəlxalq biomehsul standartlarına tam cavab verir. İstehsal sahələrində istifadə olunan bütün texnoloji xətlər Almaniya və İsveçrə istehsalçılarının texnoloji xətləridir. Müəssisə beynəlxalq biosertifikat alınması məqsədi ilə müvafiq sertifikatlaşma proseslərini həyata keçirərək istehsal edəcəyi toxum və digər yarımfabrikat məhsulları ixrac etmək istiqamətində müvafiq iş aparır. Kompleksdə eyni zamanda 300 yerlik multifunksional mədəniyyət mərkəzi də yaradılıb. Burada müxtəlif səpkili tədbirləri yüksək səviyyədə keçirmək mümkündür. Prezident İlham Əliyev müəssisədə istehsal olunan məhsullara baxdı.
Qeyd edək ki, layihənin 3-cü mərhələsi çərçivəsində Qazax rayonunda logistika nəqliyyat mərkəzinin tikintisi və Akstafa Agropark nəzdində 25 min kubmetrlik meyvə tərəvəz saxlanması üçün soyuducu anbarın inşası, həmçinin regionda aqrar turizm sahəsinin inkişaf etdirilməsi məqsədi ilə otel kompleksinin inşasına start verilib. Akstafa Agroparkın ümumi ərazisi 20 hektar təşkil edir ki, onun da 10 hektarında artıq inşaat işləri başa çatdırılıb, növbəti 6 hektarda isə tikintiyə başlanılıb. Qazax rayon Çali kəndində inşa edilən Akstafa Agroparka məxsus nəqliyyat logistika mərkəzinin tikintisi 4,2 hektar ərazini əhatə edir. Bu cür layihələrin inşası ölkədə iş yerlərinin yaradılması istiqamətində həyata keçirilən işlərə də böyük töhfə verir. Belə ki, ümumilikdə Akstafa Agroparkda və törəmə müəssisələrində çalışanların ümumi sayı 360 nəfər təşkil edir ki, bu da regionda məşğulluğun təmin olunması sahəsində önəmli yer tutur. Layihənin əsas konsepsiyalarından biri də tarladan süfrəyə prinsipinin həyata keçirilməsidir. Sonra Prezident İlham Əliyev müəssisənin kollektivi ilə görüşdü. Salamlayıram. Mən artıq 3-cü dəfədir ki, Akstafa Agroparkının işi ilə tanış oluram və hər dəfə burada olanda yeniliklər görürəm, inkişaf görürəm. Və şadam ki, bu Agroparkın bu illər ərzində inkişafı çox sürətlidir və o cümlədən mənim də tövsiyələrim nəzərə alınıbdır və beləliklə Akstafa rayonunda çox müasir istehsal, kommersiya, ticarət kompleksi yaradılıb. Mən birinci dəfə burada 2012-ci ildə olmuşam. O vaxt Agroparkın yaradılmasının birinci mərhələsini biz qeyd edirdik. Ondan sonra 2016-cı ildə bugün burada tanış olduğum müəssisənin təməl daşı qoyulmuşdur. Və bugün 2020-ci ildə yenə də buradayam. Və şadam ki, bu Agropark bugün Azərbaycanın kənd təsərrüfatı və emal sahəsində çox önəmli rol oynayan böyük bir müəssisədir. Bu da təbiidir, çünki Azərbaycanda sahibkarlar üçün, investorlar üçün çox gözəl şərait yaradılıb. Onlar bilirlər ki, dövlət onların arxasındadır. Bilirlər ki, Azərbaycan bundan sonra da sabitlik yolu ilə gedəcək. Və investorlar üçün əsas məsələlər bunlardır. Hər bir investor, istər xarici olsun, istər daxili olsun, öz investisiyalarını planlaşdıranda mütləq bu amilləri nəzərə alır və bir çox xarici investorlarla görüşlər əsnasında onların əsas fikri, mənə bildirilən fikirlər o idi ki, Azərbaycanda sabitlik var, bu sabitliyin artıq 27 yaşı var və bundan sonra da ölkənin uğurlu inkişafı heç kimdə şübhə doğurmur. Bundan əlavə mövcud olan infrastruktur. İndi əgər dövlət tərəfindən bölgələrdə infrastruktur layihələri icra edilməsəydi, yəqin ki, investorlar da investisiyalar üçün başqa yerlər axtaracaqlar. Akstafa rayonunda bu sahədə çox böyük işlər görülüb. Bugün yeni yarımstansiyanın açılışında mənə məlumat verildi ki, indi Akstafa rayonunun enerji təchizatı 20 meqavat ətrafındadır, ancaq potensial 2 dəfə bundan böyükdür. Yəni ki, 2 dəfə bundan artıq sənaye müəssisələrin, digər obyektlərin yaradılması artıq mövcud enerji gücləri ilə təmin ediləcək. Enerji təminatının yaxşı səviyyədə olması əlbəttə ki, biznes üçün vacib şərtlərdən biridir. Bildirməliyəm ki, Davos Ümumdünya İqtisadi Forumunun hesabatında elektrik enerjisinin əlçatanlıq əmsalına görə Azərbaycan dünyada ikinci yerdədir. Qazlaşma səviyyəsi Akstafa rayonunda 90%-dir. Təmirli yolların səviyyəsi 90%-a yaxındır. İçməli su layihəsi 2013-cü ildə başa çatmışdı, istismara verilmişdi. Yəni, investorlar üçün bütün şərait yaradılıb. Və şadam ki, Akstafa Agroparkın investorları bütün bu imkanlardan istifadə edib, böyük vəsait qoyublar. Mənə verilən məlumata görə 80 milyon manat ətrafında vəsait qoyulub və qoyulan vəsait göz qabağındadır. Çünki
Bir də demək istəyirəm ki, üçüncü dəfədir ki, buradayam və bu aqroparkın inkişafının tarixçəsi də mənim gözümün önündə olubdur. Kənd təsərrüfatının inkişafına da bu aqroparkın çox böyük dəstəyi olacaq. Mən maraqlandım, məhsuldarlıq, orta məhsuldarlıqdan üstündür, çoxdur. Bizdə orta məhsuldarlıq taxılçılıqda 32 sentnerdir, sizdə isə 50 sentner, 40 sentner məhsuldarlıq əldə edilir. Bu da çox vacibdir, çünki bizim əkin sahələrimiz bir qədər məhdud olduğu üçün məhsuldarlığın artırılmasına xüsusi diqqət göstərilməlidir. Sahibkarlar isə dövlət tərəfindən qayğı ilə əhatə olunub, dövlət öz dəstəyini göstərir və bu aqroparkın yaradılmasına dövlət öz maliyyə dəstəyini göstəribdir. Ancaq investorların qoyduğu vəsait qat-qat ondan artıqdır. Amma dövlət öz dəstəyini göstərməklə eyni zamanda öz siyasi dəstəyini göstərir. Çünki sahibkarlığın inkişafı bundan sonra bizim ölkəmizin inkişafının əsas şərti olacaq. Çünki dövlət xətti ilə icra edilən əsas layihələr başa çatır. Əsas infrastruktur layihələri başa çatmaq üzrədir. Ona görə biznes mühitinin yaxşılaşdırılması, sahibkarlığın inkişafı, yeni iş yerlərinin yaradılması, bütün bunlar indi dövlət siyasətimizin tərkib hissəsidir və investorlar da bax belə gözəl məsələlərin yaradılması ilə digər sahibkarlara da yol göstərirlər. Gəlin siz də vəsait qoyun və Azərbaycan investorları ilk növbədə Azərbaycana vəsait qoymalıdırlar ki, bizdə işlər daha yaxşı getsin. Çünki bizim əhalimiz artır və hər il 100 min artan əhalini biz gələcəkdə iş yerləri ilə təmin etməliyik. Ona görə iqtisadi inkişaf, sərmayə qoyuluşu, demoqrafik inkişafı üstələməlidir. Bu əsas vəzifədir. Və əlbəttə ki, işlə təmin olunan vətəndaşlar, onlar yaxşı maaşla təmin edilməlidir. Onların iş şəraiti yaxşı olmalıdır. Mən demişəm ki, 8 saatlıq iş günü vardır və ondan artıq heç bir işçini işlətmək olmaz. Eyni zamanda bütün işçilər gərək rəsmi qaydada maaş alsınlar. Kölgə iqtisadiyyatına yol vermək olmaz. Qeyri-rəsmi məşğulluğa yol vermək olmaz. Və sizin kimi müəssisələrdə bu faktlar yoxdur. Və ümumiyyətcə ola da bilməz. Çünki sizin yanaşmanız beynəlxalq yanaşmadır. Və mən istəyirəm ki, bütün Azərbaycan müəssisələri bu prinsiplər əsasında işləsinlər. Mən artıq bir neçə dəfə bunu demişəm, bir də demək istəyirəm işçilərə ki, xüsusilə nəzərə alsaq ki, bu bölgədə aprelin əvvəlindən bizim səhiyyə sistemimiz icbari tibbi sığorta sisteminə keçir və pulsuz tibbi xidməti almaq üçün mütləq vətəndaşlar gərək rəsmi qaydada işləsinlər. Ona görə qeyri-rəsmi məşğulluğa qarşı mübarizə üsullardan biri də icbari tibbi sığorta olacaqdır. Əlbəttə ki, əgər kimsə qeyri-rəsmi işləyirsə, gələcəkdə pensiyadan da məhrum ediləcəkdir. Bir sözlə, belə gözəl müəssisələrin yaradılması və inkişafı məni çox sevindirir. Xüsusilə bu aqroparkın timsalında ardıcıl siyasəti mən görürəm. Çünki bəzi hallarda müəssisə yaradılır. Hətta elə hallar olub ki, mən o müəssisələrin açılışında iştirak eləmişəm. Ondan sonra, bir müddətdən sonra bağlanır. Deməli, düzgün iş prosesi qurulmuyub. Amma sizdə nəinki bağlanmayıb, hətta bu 8 il ərzində ki, mən bura gəlirəm, artır. Və hər dəfə burada olanda yenilik görürəm. Və görürəm ki, burada insanlara da qayğı göstərilir. Hətta bax, təkcə bax, buranı görmək kifayətdir. Böyük zövqlə düzəldilibdir bu şərait. Eyni zamanda market, eyni zamanda ticarət obyekti, kafe insanlar üçün ki, Azərbaycan vətəndaşları daha da yaxşı yaşasınlar, rahat yaşasınlar və bunları təmin etmək üçün Azərbaycan dövlətinin kifayət qədər iradəsi var, imkanları var və Axtafa rayonunda görülən işlər buna əyani sübutdur. Bir daha sizi təbrik edirəm, sizə yeni uğurlar arzulayıram.
Mən maraqlandım və mənə məlumat verildi ki, bu üçüncü mərhələ sonuncu mərhələdir. Amma sizin başqa planlarınız var və ümid edirəm ki, növbəti dəfə sizdən burada görüşəndə yeni layihələr haqqında mənə mərzu edəcəksiniz. Sağ olun. Müəssisənin işçisi Şahlar Məhərrəmov onların fəaliyyətinə verdiyi dəstəyə görə dövlət başçısına təşəkkür etdi. Cənab Prezident, sizə Axstafa gəlməyiniz münasibətilə çox sağ ol deyirəm. Cənab Prezident, inanın səmimiyyətimizə, biz Axstafalılar əvvəlcə Bakı şəhərinə gedəndə, Bakı şəhərində o cür gözəl şəraitlərin qurulmasını görəndə bizə bir yuxu gəlirdi ki, görün bizim Axstafamızda da bu cür şəraitlər qurula bilərmi, bu cür şəraitlər ola bilərmi? Çox şükür bugünkü günə, bu cür açılışında iştirak etdiyimiz bu gözəl şəraiti bizə bəxş etdiyiniz üçün, cənab Prezident, bütün Axstafalılar adından sizə çox sağ ol deyirəm. Allah sizi var eləsin. Çox sağ olun. Allah sizi qorusun, cənab Prezident. Sağ olun, sağ olun. Cənab Prezident, bizim mədəniyyət mərkəzinin özün musiqi kollektivi də var. Bizim bir işçimiz əlildir, bütövlükdə göz görmür. Onun üçün xüsusi Almanyadan İtaliya istehsalı olan udarı gətirmişəm. Çox yaxşı. Sahil. Çox yaxşı. Cənab Prezidentdir. Salam, salam. Salam. Çox gözəl udarı gətirir. Bəli. Biz bayram tədbirlərinə hazırlaşırıq. Bölgələrdə o qədər gözəl şərait yaratmışsınız ki, cənab Prezident. Böyük məmnuniyyətlə gəlin burada bu cavan şahlarla kollektiv düzəltmişik. Gözəl böyle konser zalı var da var böyle. Çox müasir, çox güzəl. Keçirdik. Vətəndaşlar razı olsunlar. Sənət adamları da razı olsunlar. Belə də davam edin. Təşəkkür edirik. Sağ olun. Sağ olun. Ölkəmizdə yeni hərbi hissələrin yaradılması, mövcud hərbi hissələrdə infrastrukturun müasirləşdirilməsi istiqamətində mühüm işlər görülür. Məqsədyönlü tədbirlər nəticəsində bugün hərbi hissələrin komplektləşdirilmə faizi və keyfiyyəti yüksək səviyyədədir. Əsas komanda qərargah vəzifələrinin peşəkar, ali hərbi təhsil olan mənəvi, fiziki və psixoloji cəhətdən hazırlıqlı, döyüş təcrübəsi toplamış zabitlərlə təmin olunması ardıcıl şəkildə həyata keçirilir. Bununla yanaşı, 1-ci əməliyyat eşalonu birliklərində dayanıqlı müdafiənin təmin olunması istiqamətində əməli tədbirlər görülüb, müdafiə sistemi təkmilləşdirilib, qoşunların döyüş qabiliyyəti yüksək səviyyədə saxlanılıb. Ordunun döyüş qabiliyyətinin daha da artırılması, əməliyyat işləri üzrə hazırlığın gücləndirilməsi ilə bağlı birlik və birləşmələrin xeyli sayda komanda qərargah təlimi keçirilib. Bu təlimlərə silahlı qüvvələrin müxtəlif qoşun birləşmələri cəlb olunub və həmin təlimlərdə ən müasir tələblərə cavab verən simulator və kompüter şəbəkələrindən istifadə edilib. Son illərdə ordunun müasir silah və texnika ilə təchiz olunması istiqamətində də əməli tədbirlər görülüb. Dövlət başçısının təşəbbüsü ilə 2005-ci ildən fəaliyyət göstərən Müdafiə Sənayesi Nazirliyinin yenidən qurulan müəssisələrində istehsal olunan silah və texnika hazırda ordumuzun maddi texniki təchizatında aparıcı rol oynayır. Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev Axstafada yeni inşa olunan ENS ali hərbi hissənin açılışında iştirak etdi. Fərəqət! Möhtərəm Prezident Cənab Ali Başkomandan! Yeni inşa olmuş hərbi hissə təqdimata hazırdır. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov. Sağ ol. General Polkovnik Nəcəm Sadıqov. Sağ ol. General Leytenant Fuad Məmmədov. Sağ ol. General Fuad Cəbrəl Xəqanov. Sağ ol. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov bildirdi ki, bu hərbi hissənin tikintisinə 2017-ci ilin noyabr ayında başlanıb və 2019-cu ilin sentyabrında inşaat işləri başa çatdırılıb. Ümumi ərazisi 10 hektar olan hərbi hissənin ərazisində bütün zəruri sosial infrastruktur yaradılıb. Hərbi hissənin idarəiyyəti üçün burada qərargah binası, ideoloji otaq, briefing, aksiyalar və digər xidməti iş otaqları yaradılıb. Burada Prezident, Ali Başkomandan İlham Əliyevin, Müdafiə Naziri, Baş Qərargah rəisi və Birlik komandirinin iştirakı ilə operativ müşavirə keçirildi. Onu da deyək ki, yeni hərbi hissənin ərazisində yataqxana binaları, stomatolog, fizioterapiya, funksional diaqnostika bölmələrinin olduğu tibb məntəqəsi var.
Burada döyüş hazırlığı qabiliyyətini təkmilləşdirmək məqsədi ilə daxilində döyüş hazırlığı üçün təlim meydançaları olan Qaravul şəhərciyi də inşa olunub. Ərazidə geniş abadlıq və yaşıllıq işləri görülüb. Bu hərbi hissədə yaradılan şərait bir daha sübut edir ki, Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə son illərdə maddi texniki bazası daha da gücləndirilən Azərbaycan Silahlı Qüvvələri haqlı olaraq dünyanın ən qüdrətli ordularından biri kimi tanınır. Azərbaycan ordusunun son dövrlərdə qazandığı qələbələr aydın şəkildə göstərir ki, Azərbaycan ordusu Ali Başkomandanın əmri ilə istənilən anda düşmənə sarsıcı zərbə vurmaqla torpaqlarımızı işğaldan azad etməyə qadirdir. Yenilməz və güclü olan Azərbaycan ordusunda xidmətləri ilə fəxr edən Azərbaycan əskəri vətənpərvərdir, mübarizdir, qorxmazdır, cəsarətlidir, yüksək hazırlıqlıdır. Azərbaycan əskəri vətəninə, xalqına, dövlətinə, Ali Başkomandanına həmişə sadiqdir. Hərbi qulluqçular üçün bu cür müasir şəraitin yaradılması Azərbaycan dövlətinin əskər və zabitlərə göstərdiyi diqqəti aydın şəkildə təzahür edir. Bu cür hərbi hissələrin yaradılması xidməti yüksək səviyyədə aparmağa və hərbin sirlərinə daha dərindən yiyələnməyə geniş imkanlar açır. Prezident İlham Əliyevə ən müasir yeni hərbi texnikalar təqdim olundu. Bildirildi ki, tank əleyhinə idarə olunan raket kompleksi Spike Air qurğusu döyüş maşını üzərində quraşdırılan, müxtəlif relyef şəraitinə uyğunlaşdırılan, 400 metrdən 8000 metrə qədər gündüz, gecə və məhdud görmə şəraitində düşmən tanklarını, PDM və zirehli texnikalarını məhv etmək üçün təyin olunmuş raket buraxıcı sistemdir. 122 mm-lik haubitsa 2A18D30, 122 mm-lik özü yeriyən artilleriya qurğusu 2S1 və 122 mm-lik Yars BM21V qurğuları düşmənin açıq və qapalı yerdə yerləşmiş canlı qüvvəsini, atəş vasitələrini, uzunmüddətli örtülü açıq tipli müdafiə qurğularını məhv etmək, minalanmış sahələrdən keçid açmaq, düşmənin artilleriyasına və tank bölmələrinə atəş aparmaq üçün təyin olunub. RM-70 döyüş maşını M21 of qəlpələnən fuqas mərmisi ilə atış apararkən toplanma rayonlarında düşmənin canlı qüvvəsini və döyüş texnikasını, artilleriya və mina atan bateriyalarını məhv etmək və susturmaq, düşmənin istehkam, dayaq məntəqəsi və müqavimət mərkəzlərini dağıtmaq tapşırıqlarını yerinə yetirir. Özü yeriyən top haubitsa qurğusu 152 mm-lik Dana M1M avtomatik doldurmaya malik olan yeni artilleriya qurğusu olub, düşmənin artilleriya qurğularını, atəş vasitələrini, komanda və idarəetmə məntəqələrini, istehkam qurğularını, tank və zirehli texnikalarını məhv etmək üçün təyin olunub. 306 mm-lik ekstra taktiki raket sistemi iqlim şəraitindən asılı olmayaraq 30-150 km məsafəyə raket buraxmaqla cəmləşmə rayonlarında, marşda və döyüş düzülüşündə raket bölmələrinə, ordu komanda məntəqələrinə, mövqələrdə hava raket hücumundan müdafiə bölmələrini məhv etmək üçün təyin edilib. Əməliyyat taktiki raket kompleksi Palanes düşmənin əməliyyat düzülüşünün bütün dərinliyində onun nüvə və kimyəvi hücum vasitələrinə, kəşfiyyat zərbə sistemlərinin yerüstü elementlərinə, qoşunların əsas qruplaşmalarına, bazalarda yerləşən aviasiyasına, hava hücumundan müdafiə vasitələrinə və obyektlərinə, idarəetmə məntəqələrinə, radioelektron vasitələrinə, arxa cəbhə və digər obyektlərinə zərər vurmaq, dəniz sahili istiqamətlərdə isə bundan əlavə düşmən donanmasının yerləşmə məntəqələrini dağıtmaq və onun döyüş gəmiləri məhv etmək üçün təyin olunub. LORA əməliyyat taktiki raket kompleksi düşmənin əməliyyat düzülüşünün bütün dərinliyində onun nüvə və kimyəvi hücum vasitələrinə, kəşfiyyat zərbə sistemlərinin yerüstü elementlərinə, qoşunların əsas qruplaşmalarına, bazalarda yerləşən aviasiyasına, hava hücumundan müdafiə vasitələrinə və obyektlərinə, idarəetmə məntəqələrinə, radioelektron vasitələrinə, arxa cəbhə və digər obyektlərinə zərər vurmaq, dəniz sahili istiqamətlərdə isə bundan əlavə düşmən donanmasının yerləşmə məntəqələrini dağıtmaq və onun döyüş gəmilərini məhv etmək üçün təyin edilib. MKAP 19 səhra komanda və idarəetmə məntəqələrinin daxilində və bir-birləri arasında, həmçinin stasionar idarəetmə məntəqələri ilə IP texnologiyalar əsasında səs, data və video məlumat mübadiləsini təmin edən kompleksdir. Dövlətimizin başçısına hərəkətli mobil kommunikasiya avadanlıqları barədə məlumat verildi. Azərbaycan ordusunun ən müasir silah, döyüş texnikası və avadanlıqlarla təchizatı və təminatı davam edir. Ali Başkomandan qoşunların strateji və əməliyyat idarəetmə orqanlarının istifadəsinə yeni verilmiş informasiya və kommunikasiya texnologiyaları ilə tanış olaraq, operativ, gizli və yüksək səviyyəli qorunan idarəetmə sistemli video bağlantıda iştirak edib. Ali Başkomandan mərkəzi, ehtiyat, səhra şəraitində yaradılmış
ön, hərbi hava, hərbi dəniz və xüsusi təyinatlı qüvvələrin, eləcə də digər qoşun növlərinin idarəetmə məntəqələri ilə birbaşa əlaqə saxlayaraq məruzələri qəbul edib və 20 miqyaslı komanda qərargah təlimlərində iştirak edən qoşunlara müvafiq tapşırıqlar verib. Azərbaycanın inkişafı təkcə paytaxtı simasında deyil, həm də bölgələrimizin avadlaşmasında görsənir. Bu, təbii ki, ilk növbədə ölkənin sürətli inkişafından, həyata keçirilən iqtisadi layihələrin dayanıqlığından qaynaqlanır. Son illərdə Akstafada icra olunan iqtisadi və infrastruktur təyinatlı layihələr bu rayonun inkişafında mühüm rol oynayıb. Rayonun siması dəyişib, abadlıq, quruculuq işləri nəticəsində Akstafanın ictimai, mədəni və sosial təsərrüfatı demək olar ki, yenidən qurulub. Bu da əhalinin rahatlığının təmin olunmasına, onların sosial problemlərinin həllinə, insanların həyat şəraitinin daha da yaxşılaşdırılmasına mühüm töhfələr verib.